Milli Məclisin iclasında Amerika Birleşmiş Ştatlarının prezidenti Joseph Biden'in qondarma erməni soyqırımı iddiaları ilə bağlı bəyanatı və bəyanatda genosid ifadəsini işlətməsi müzakirə olundu. Milli Məclisin sədri Sahiba Qafarova dedi ki, 106 il əvvəl ermənilərin güya soyqırımına məruz qalması ilə bağlı iddia Türkiyə və Amerika Birleşmiş Ştatları arasında siyasi gərginlik yaradıb. Spiker qeyd etdi ki, Xocalı soyqırımı kimi qətliyama göz yumanlar tərəfindən saxta erməni soyqırımı ilə bağlı iddialar səsləndirilməsi müşahidə edilir. Azərbaycan xalqına qarşı soyqırım aktları 1918-ci ildə daha mütəşəkkil şəkildə və daha böyük qəddarlıqla həyata keçirilmişdir. Həmin ilin mart-aprel aylarında Bakıda, Şamaxıda, Qubada, Muğanda, Lənkəranda ermənilər 50 mindən çox azərbaycanlını qətlə yetirmiş, evlərini talan etmiş, daha 10 minlərcə adamı yurt yuvasından didərgin salmışlar. Əslində soyqırım baş vermişdir. Amma bu cinayetin müallifleri elmeni quldur dəstələri, qurbanları isə türklər, azərbaycanlılar və digər xalqların nümayəndələri olmuşlar. Lap yaxın keçmişdə isə bildiyiniz kimi 1992-ci il fevral ayının 26-sında Ermənistan Silahlı Qüvvələri Azərbaycanın Xocalı şəhərində soyqırım aktı törətmişlər. Dəhşətli cinayət əməli nəticəsində 613 nəfər dinç azərbaycanlı milli mənsubiyyətinə görə vəhşicəsinə qətlə yetirilmişdir. 487 nəfər şikəst edilmiş, 1275 sakin girov götürülərək amansız işgəncələrə məruz qalmışdır. 150 nəfərin o cümlədən 68 qadının və 26 uşağın taleyi bu günə dək məlum deyildir. Hörmətli həmkarlar, düşünürəm ki, Xocalı faciəsi kimi real soyqırım aktına göz yumanların erməni təbliğatının təsiri altına düşərək, yaxud müəyyən siyasi dividendlər əldə etmək niyyəti güdərək, saxta erməni soyqırımı haqqında iddialar səsləndirilməsi yalnız təəssüf hissi doğurur. Millət vəkilləri də Amerika Birləşmiş Ştatları prezidentinin bəyanatını tənqid etdilər və Azərbaycanın hər zaman Türkiyənin yanında olduğunu bildirdilər. Amerika prezidentinin 24 aprel açıqlaması Ermənistanın faydasına deyil, gələcəkdə gerçək faciəsinə səbəb olan, məğlubiyyətdə qonşu dövlətləri sıçlandıran bir xalqın qəlbini ələ almağa və onları region dövlətlərindən qoparmağa, Türkiyəni Moskvadan ayırmağa və Suriyada, Liviyada təzyiq etməyə hesablanan bir plandır. Bidenin çağırışı Qafqazlarda sona çatmış savaşı yenidən oyadır, sülh prosesinə zərbə vurur. Azərbaycanın və Türkiyənin müharibənin qalibi görən Fransa parlamenti müstəqilliyi tanıma təhdidi 3 gün öncə isə Ağ Ev siyasi şantajla məşğuldur. Bidenin soyqırım kəlməsi yalnız Türkiyəyə, türklərə deyil, Azərbaycana da böyük zərərdir. Çünki soyqırımla demokratiya qurmağa çalışan dövlətlərin məğlublara mükafat, qaliblərə cəza siyasəti Avropanın digər dövlətləri tərəfindən də davam etdiriləcək. Ona görə də Bidenin bəyanatında Türkiyə dövləti və xalqının adı yoxdur deyənlərə sadə bir sualımız var. Onda Osmanlını 100 il sonra mühakimə etmək Amerikanın nəyinə gərəkdir? 1915-ci ilin hadisələrini siyasətçilər deyil, tarixçilər müəyyənləşdirməlidir və tarixçilər də müəyyənləşdirəndə əlbəttə ki, bu qondarma olduğu bir daha bir üzə çıxır. Bu baxımdan da məhz elə həmin siyasətçilərinin yaşadığı dövrdə gözlərinin önündə Azərbaycan torpaqlarını işğala məruz qaldığı zamanda təkcə Xocalıda deyil, digər ərazilərimizdə də, Kəlbəcərdə də, digər yerlərdə də mülki əhalimizə qarşı törədilən soyqırımları onların gözünün önündə olubdur və yaxşı olardı ki, onlar indiki tarixə diqqət eləsinlər və erməni vəhşiliklərini bütün dünyaya nümayiş elətdirsinlər. Görünür bununla qardaş Türkiyəyə hər hansısa bir siyasi təzyiq göstərməyə çalışırlar. Qardaş Türkiyə təkcə bölgədə deyil, dünyada güclü və qüdrətli dövlətdir və Azərbaycan Prezidenti Cənab İlham Əliyev də həm xalqımızın da, dövlətimizin də qardaş Türkiyənin yanında olduğunu Cənab Türkiyənin Prezidenti Rəcəb Ərdoğana çatdırmışdır. Amerikanın keçmiş Prezidenti Donald Trump Joe Biden'i yuxulu Joe, Sleepy Joe adlandırırdı. Doğrudan da Biden'in yuxudan ayrılmasına və tarixi öyrənməsinə, reallıqlara nəzər yetirməsinə və ermənilərin yox vicdanının səsinə qulaq asmasına çox böyük ehtiyac var. Biz onun Azərbaycana yönəlik haqsızlığı ilə hələ 92-ci ildə üzləşmişik. Ermənilər Xocalıda dəhşətli soyqırım törətdilər.
Ama Amerika Birleşmiş Devletleri buna münasibet bildirmedi. Azerbaycan torpaqlarının işgalına, Dağlıq Qarabağda aparılan, Ermənistanda aparılan etnik təmizləmə siyasətinə heç bir münasibet bildirmediler, reaksiya vermediler. Əvəzində isə 92-ci ilin payızında biz işgal altında olan bir neçə yaşayış məntəqəsini azad edəndə azadlığa yardım haqqına 97-ci düzəlişi qəbul edib Azərbaycana sanksiya tətbiq etdilər. Amma 79 yaşlı Biden nəzərə almalıdır ki, də onun yaşının elə bir dövrüdür ki, o dünyada sülh üçün çalışmalıdır və bu cür adla bu dünyadan köçməlidir. Reallıq hissini itirməyən hər kəsə məlumdur ki, erməni soyqırımı məsələsi özləri bəşər tarixinin ən dəhşətli soyqıramlarını törətmiş böyük güclərin Türkiyəyə təzyiq etmə, öz siyasi məqsədlərindən nail olmaqda erməni diasporundan faydalanmaq vasitəsi, eləcə də xüsusi biznes layihəsindən çevrilərək erməni lobbisinə və diasporuna böyük pullar gətirən uydurma bir şeydən başqa heç nə deyil. Bu nöqtəyi nəzərdən məsələyə yanaşanda hesab edirəm ki, ilk növbədə bu qardaş Türkiyəyə heç ciddi bir təsir göstərməyəcək, ona görə ki, onun heç bir hüquqi nəticəsi yoxdur, amma ciddi diplomatik münasibətlərə xələl gətirəcək. Və bu nöqtəyilə yanaşanda hesab eləmək olar ki, artıq Türkiyə 106 il bundan əvvəlki dövlət deyil, çox önəmli bir regional gücdür, dünya gücünə çevrilmə istiqamətində hərəkət edir və bu istiqamətdə hərəkətini də davam etdirəcək. Qeyd edək ki, Joseph Biden'in 1915-ci il hadisələrini genosid kimi qələmə verməsi Türkiyədə və Azərbaycanda kəskin etirazla qarşılanıb.